Təəssüf ki, məhkəmə baxışında ciddi nöqsanlara yol verildi. Təbii olaraq Azərbaycan məhkəmələrinin bir çoxunda olan hallar mənim də başıma gətirildi. Mütəxəssis rəyinə göndərilən mütəxəssis özü məhkəmədə çıxış elə dedi ki, mən orada olmamışam, xəbərim yoxdur. Çox təəssüf ki, bax bu şəkil. Təsəvvür edin, 2000 il, 3000 il bundan qabaq Misir ehramlarından tapılan şəkilləri hər şey aydın görür, amma bunu heç başa çıxmaq olmur. Məni sual maraqlandırır. Əgər bir məhkəmə yalancı özün dilib məhkəmədə dağıdan ki, mən səhv eləmişəm, texniki səhv olub bu. Bu adına qərar çıxardırsa, bu məhkəmənin nə mənası var? Məhkəmədir yoxsa məsələ olur da bu, gərək. Azərbaycan Milli Elmlər Akademiyasının Coğrafiya İnstitutunun şöbə müdiri, dosent, kənd təsərrüfatı üzrə fəlsəfə doktoru Ənvər Əliyev kanalımıza müraciət edərək bildirib ki, rəhbəri olduğum mənzil kooperativinin 150 kvadrat metr sahəsi götürülüb, yerdə qalan sahənin özəlləşdirilməsi üçün iddialar var və bununla bağlı məhkəmələr ədalətsiz qərar çıxarıb. Belə ki, o, 1989-cu ildə Azərbaycan Milli Elmlər Akademiyasının bir qrup işçisi ilə birgə Bakı şəhəri Binəqədi rayonu İsmail Dağıstanlı küçəsi 57 ünvanındakı 72 mənzilli binaya köçüb. Deyir ki, binanın ətrafında abadlıq işləri görünməməsi səbəbilə onlar bu işi öz üzərlərinə götürüb 6 hektar sahədə yaşıllaşdırma abadlıq işləri aparıblar. Daha sonra 5 milyon 200 min manat ödəyərək ərazini özəlləşdiriblər. Danışır ki, 2021-ci ildə torpaq sahəsini hasarlamaq istəyərkən polis işçisi olan qonşusunun etirazı ilə üzləşib. Ənvər Əliyev iddia edir ki, qonşusu 150 kvadrat metr torpaq sahəsini götürdükdən sonra yerdə qalan sahəni özəlləşdirməyə iddialıdır. Bu səbəbdən də şəxsi məhkəməyə müraciət etsə də məhkəmələr ədalətsiz qərar çıxarıb. Təfərrüatlar video reportajda. Məlumat üçün bildirmək istəyirəm ki, biz 1989-cu ildə Azərbaycan Milli Elmlər Akademiyasının bir qrup deməli işçisi uzun müddət ev növbəsi olan Əyan aspiranturanı qutarıb yataqxanada qalan yoldaşlar mərkəzi hökumətə, yəni Moskvaya şikayət eləməyinə Bakı şəhəri Binəqədi rayonunun İsmail Dağıstanlı küçəsi 57 ünvanda 72 mənzilli bir binaya köçdük. Bu zaman bildiyiniz kimi məlum hadisələrə görə binanın dörd bir tərəfi deməli inşaat materialları ilə, tullantıları ilə dolu idi. Heç bir baxmayaraq ki pulu ödənilmiş abadlıq işlərimizin heç biri görülməmişdi. Qərara gəldik ki bu görülən də olmayacaq. Ona görə də daxili imkanlarımızın hesabına yenidən öz pulumuzla həmin bu sahədə abadlıq işlərinə başladıq. Birinci mərtəbələrin balkonları istiqamətində ərazini, bax gördünüz, bax bu Bakı Şəhər İcra Hakimiyyətinin verdiyi qərardır. Deməli, 1986-cı ildə 23 avqustda verilmiş qərardır. Bizə binanın yeri haqqında qərardır. Bu da bunun çertiyocudur. Kooperativ binadır. O vaxtı Sovet dövründə kooperativ binalar yeganə mülkiyyət, şəxsi mülkiyyət sayılırdı. Bəli, cimimizin pulu ilə bax bu yaşıllıq bizim üç bucaq şəklində mübahisələndirəcəyimiz gələcək torpaq sistemində bax bu olmaqla göstərilib burada. Burada heç bir belə deyək də yaşıllaşma işi aparılmamışdı. Ona görə də məcbur olduq. Həmin əraziyə çox ağır texnika ilə təmizlədi, düzəltdi birinci mərtəbə. Mən də kooperativin sədri kimi ətrafda qalan bir hissəni də təxminən 200-250 kvadrat metri bir ərazini də təmizlədim. Heç kəs götürməmişdi oranı. Çünki orada kranın altlığı, sonra nəhəng belə deyək, beton dirəklər oldu. Ona görə çox qaldı boşsuz, yəsiz. Mən dərhal onu götürüb məcbur oldum ki, binanın yasahəsinə qarışdıraq ki, həm sənədlə bizimkidir, ödəniş pulu, ödəniş var. Həm də ki, onu gələcəkdə bizim rahat bu akademiyanın işçiləri kimi oturub orada biz kənd çay içmək, ağacın kölgəsində oturmaq məqsədilə ümumilikdə bir qüvvə ilə bax bu işi gördük. Bu hadisələr davam elədi təxminən, belə deyək də, Azərbaycanın müstəqili gəldi eləndən sonra bu sahələr 2004-2005-ci ildə bələdiyyələr artıq o torpaqlar verilmişdi, kooperativ binanın torpaqları. O torpaqlar artıq bələdiyyə sahəsi kimi bizə deməli verilmişdi binanın üstündə. Bu sahədə təsadüfən orada təxminən 6 hektara qədər ərazi binanın dörd bir tərəfi bələdiyyə torpağı olduğu kimi həmin ərazidə də qaçqınlara, deməli, daha doğrusu müharibəlilərinə evlər verildi, sahələr paylandı. Onlar əlavə yol açmaq üçün bizim binanın sahəsindən, abadlıq sahəsindən, yaşıllaşdırılmış abadlıq sahəsindən, şəhərin ən gözəl köşəsi olan bir sahədən yol açmaq istəyirlər. Təəssüf ki, biz buna razılaşmadıq. Və nəticədə
Bu sahede ciddi çıraçlar oldu ama ona bakmayarak onlar akademi işçisi seçimi bize güzeşte gittiler ki sizin o torpağınıza değmeyecek ve böyle de oldu. Mecbur olduk biz gelecek böyle ihtişaçlardan vesaire ve ilahir demeli hallardan sigortalanmak için hemen arazinin demeli benim adıma özelleştirmek kararına geldi. Belediye torpağı kimi. Ve 5 milyon 200 bin de pul getirildi bura. Başkent İcra Hakimiyetinde haberi oldu bu işten. Çünkü büyük ihtişaçıydı. Ve neticede biz ben artık orada öz yaşamaya başladığım binada, olduğum binada oradan istifade eləməyə. Bəzi hallarda da orada oturup çaydan zaten içirdir. Neticede bak gördünüz bu sahədən söhbət gedir. Bu 2001 yıl ondan sonra çekilmiş sahədə. Bak görürsünüz həmin xətti. Bak indinin özündə də bak 2000 müvasiləndirən torpaq kimi eynisi gördüyünüz xətt üzrə həmin torpaq sahəsindən başladım ki hasar çəkməyə 2011-ci ildə. Və 21-ci ildə özür istəyirəm. Amma təəssüf ki bizim qonşuların yeni qonşu polis işçisidir. Həmin adam yoldaşı da həkimdir. Onlar dedilər ki, yox, bu sahəni biz artıq götürmüşük balkonun ağzını. Doğrudan da o 150 kvadrat metre ərazinin özəlləşdirmə belediyyəsinə 20 illik müddətinə demək icarəyə götürmüşdü. Ancaq ona baxmayaraq benim torpağıma da iddialı olmağı göründü. Çünkü o istəyirdi ki, ərazinin hamısını götürsün. Təəssüf ki, bu uzun müddət ondan qabaqçı iki qonşumuz ki, biri akademiya işçisi, biri də deməli, başqa bir sənətin sahibi olmaqla həmin ərazidə almışdılar. Bu üçüncü qonşu uzun müddət mənlə qonşuluq elədi və heç bir iddiası olmadı oraya. Amma üstündən 2014-cü ildən götürülmüş sahəni 2021-ci ildə artırmaq istədi mənim hesabına. Təbii ki, mən də razı ola bilməzdim. Orada xeylaq əziyyət çəkilib, küllü miqdar pul qoyulub, 3 dəfə onun pulunu ödəmişib, belədiyyət üçün bizdən. Həm bir plan şəkilində, plana düşəndə çətiyocudur halda, ikinci traktor gətirib oraya, üçüncü də belədiyyə pul ödəməyini. Və nəticədə biz düşdük məhkəməyə. İnzibati məhkəmə təəssüf ki, həmin ərazinin hansısa bir ümumiyyətlə sənətdən xəbəri olmayan bir adamla deməli mütəxəssis rəyi almaqla yəni o həmin ərazini istədi ki bizdən alsın. Bax bu həmin bələdiyyə sənədləridir. Mən bunu asan xidmətindən götürmüşəm. Buyurun. Bax bu onun qərarıdır. Bax bu onun müqaviləsidir mənim. Onun ilə bax bu çerçiyoşudur. Gördünüz bax həmin bu ərazidir. Binadan biraz aralıdır. Ama bu da 5 milyon 200 binin araşıdır, çekidir deyək. Nəticədə burada bu anlaşılmamazlığın təəssüf ki, məhkəmə baxışında ciddi nöqsanlara yol verildi. Təbii olaraq Azərbaycan məhkəmələrinin bir çoxunda olan hallar mənim də başıma gətirildi. Və nəticədə biz, daha doğrusu həmin ərazinin, deməli, mütəxəssis rəyinə göndərilən mütəxəssis. Özü məhkəmədə çıxış elə dedi ki, mən orada olmamışam, xəbərim yoxdur. Çox təəssüf ki, bax bu şəkil. Təsəvvür edin, 2000 il, 3000 il bundan qabaq Misir ehramlarından tapılan şəkilləri hər şey adın görür, amma bunu heç başa çıxmaq olmur. Bu adam mütəxəssis rəyi yazdı ki, güya orada mənim evim var, güya orada sahə 166 kvadratdır. Amma mən baxdım sonradan ki, baxdım gördüm ki, bir yerdə 166 yazır bu adam. Bir yerdə buyurun, baba 266 kvadrat metr yazıb. Bir yerdə görürsünüz, bax göstərirəm. Bax burada yaxşı oxuya bilsiniz, görəcəksiniz ki, bu sahə ev bina, görə mənim orada ev tikmişəm və ən vacibi də odur ki, orada 196 kvadrat metrlik bir sahə var. Yəni ev yalan çıxdı. 196 kvadrat bir oldu, 266 kvadrat bir oldu. Hansı ki, belediyenin vırdığı dəmirin uxsalar bugün de oradadır. 10 dəfə döyüşsünüz, orada 250 kvadratdan 1 santimetre de oynayabilməz. Və İzibatı Məhkəmədə Elvin Əliyev adlı bir məhkəmə özü də gəldi, baxdılar onlar dəstəsiylə. O deyilənlər hamısı yalandı. Amma qərar çıxardan da təəssüf ki, yalanlar üzərində quruldu. Məni sual maraqlandırır. Əgər bir məhkəmə yalancı özün gidib məhkəmədə dağıdan ki, mən səhv eləmişəm, texniki səhv olub bu. O adına qərar çıxardırsa, bu məhkəmənin nə mənası var? Məhkəmədir yoxsa məsəkə olur da bu, gərək. Faktlara əsaslanmayan məhkəmənin adı məsəkə olur. Və nəticədə mən təzədən onu verdim apellyasiya məhkəməsinə. Təəssüf ki, apellyasiya məhkəməsi də güya gəlib orada ölçü aparıb, baxıb eləyib, özünü ondan da eybəcər vəziyyətə saldı.
məsələni və mən belə deyək də təəssüflə qeyd eləməliyəm ki, baxmayaraq ki, biz 20-yə qədər Azərbaycan Elmlər Akademiyasının bu dediklərimi bir məlumat üçün yazıb Azərbaycan Respublikasının rəhbərliyinə göndərmişik və o orada bütün dediklərimizi hamısını qeyd eləmişik. Apellyasiya da həmin qərarı təəssüf ki, öz qüvvəsində saxlayıb. Hazırda bizim işimiz Ali Məhkəmədə kassasiya şikayəti ilə baxılmalıdır. Qeydiyyat alınıb. Ayın 20-sinəcən, 22-sinəcən bizə imkan verilib ki, dediklər o müəyyən şeyləri qeyd eləyək. Mən xahiş edirəm Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban xanımla ki, bu işi xüsusi qaydada nəzarətə götürsün. Azərbaycan Milli Elmlər Akademiyasının 6 hektar bələdiyyə torpağında 250 kvadrat sahəsi necə dövlətə məxsus ola bilər? Bax, bu sualların cavabları və nəhayət mən xahiş edirdim ki, Ali Məhkəmənin üzvlərindən yalnız qanuna və qanuna sayış eləyən bir qərar çıxarsınlar.